yakın gel bana. Sen Ardansan. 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 Babaya bağlı tarih, ağlamak yaşayan. Biz bugün Həsənov Məqsədin il dönümünə yığışmışıq. Yəni bir ili tamam olduğuna baxmayaraq, Həsənov Məqsəd daim bizim qəlblərimizə yaşayacaq. Həsənov Məqsədlə mən məktəbdə bir yerdə oxumuşuq və əsgəri xidmətimizdə bir yerdə olubdur. Həsənov Məqsədin ilə məktəb illərindən hərbiyə çox həvəsi var idi. Və onun bir deyimi vardı, həməşə mənə xala oğlu deyirdi, deyirdi ki, xala oğlu, mən hərbiçi olmaq istəyirəm. Mən hərbiçi olub torpaqlarımızı işğaldan azad eləmək istəyirəm. Və etdi, özü yaşamasa da. Dediyi sözü də tutdu, torpaqlarımız uğrunda şəhid oldu. Axırın səfər 2015-ci ildə Bahar qəsəbəsində elə görüşdük. Dedi ki, mən hərbiçiyəm. Ondan sonra görüşürüz. Ondan sonra görüşürüz. Bəli. Sən də döyüşdə çıxmısan? Bəli. Ağdamların gözlərində bizim həm kəndimizdir, kəndimizin fəxridir, həm qohum olaraq. Mən Sərvandan fəxr edirəm ki, o bu peşəni tutdu və əmisinin atasının davamçısı oldu. Qanından, canından keçdi və bir qarış torpaqlarımızı ermənilərdən qorumadı. Son bir nəfəsində bu torpaqlar uğrunda şəhid oldu.